Anna onu Balkan vilayetinin Türk Kumaş baş meçidine oğurluk hadisesi boldy. Cuma namazyny okumak üçin meçide baran käbir adamlaryň ayak Şeli telefon boyu kapçık yağlı el koşuları uğurlanıyor. Namaz o kap bağıp dönleme üçün metçi devlen adamların gımmat baka ayak kapları el telefonları pulları uğurlanıyor deyip cuma namazına varan Coşun Ağa Adatık Radyosu'nun haberçısına gurrun verdi. Metçi de el kapçığının ve 2 mün manada senle pulunun uğurlanan onaydiyan ulu yaşlı dinnar yaşayıcı. Allah'ın önüne ödünün Azatik radiyosunun xabarçısı geçen ebdi anlı günü şeyli xadisaların balkın avadın meçidlerine hem xasabalanlarını xabar veriyar. Turku maşinin meçidin ayakkabı gurlanan beyle kvirrayet ödünün bolonunu gurrun verdi. Meçidlerin mamlar oğurluk xadisalar boyunca yerli polisiye darasına yüz sonluklarına idiyarlar. Yöne olorom netkiceli işkor kodip bilmediler deyip yerli yaşayicilara idiyarlar. Kanun qorucular meçidlerdaki ayakkabı gurlanan anıklar bilmeyan makhali. Dinwekiller Wadad Khanlırda cinayet hadiselerinin artmağının adamlary meçitlerden sowodyan ona idyarlar. Bu aralıkta meçitlerden ayaqqap tekçilerini täzelemek bolaryn howpsuzluguny üpjün etmek wara da mamlura tawşyryk berilýär. Meçitlerde ayaqqap goýylýan tekçilerin ýanyna gulyplanyan gutuzuklary ýatatmak diýip yerli azatlığın havarçısına gurrun verdi. Meçide varyan cemaatın namad vatına kapçıklarını yadı, el telefonlarını gulplonyan kutucuklarda saklap bilmeklerini öpçün etmek tavsırlıptır. Alatik radyosu Balkanın meçitlerine kovurluk hadiseleri oyunca vilayet polisi müdürlüğünün komentari alıp bilmedi. Balkan avatlı bir polisi afetçi radatlığın havarçısına veren gurrununu geçen hepte meçitlerde hasabalan oğurluk hadiselerini tasdikladi. Oldun öbür meçitlerde de leysem köçelörde hem oğurluk, talançılık yalı hadiseların köpüleyenliğini gurrun verdi. Balkanava şehrine giyicelerine ya da günlüğü duvağı tiyeke varyan ayal giyileri talamak oları korkuzup sumkolarını ve telefonlarını talamak yalı hadiseler hasta köpüldü deyip polisi işgara etdi. Turkmenistan'a dovam ediyan iktisat kıyınçılıkların fonuna yurdun dürlü sevdiklerin oğurluk hadiseleri köpüldü. Tezi ilin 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 iri şaxlı mallarının qoyunu və geçilərinin oğurlanmağı, öylərinə ki, elektrik encamlarının oğurlanmağı yalı cinayət xadisələr bilən yüzbəyid boldular. Şili də artıq keçən ilin oktyabrının Marinin Bayrama şəhərinə çağırılan arasını oğurluq hadisələrinin köpürənliyi, sentyabrdə Balkanın Türk Qoma şəhərinə Qavrıstanı, Mazar daşlarının və demir xayətlərinin oğurlanmağı, avqustun axırında Marinin peşanalı gəngəşliyinə olan pağ oğurluğu, iyun ayında Levavın darğana tetravına olan dizel oğurluğu, April ayna Maryning restoranlarynyň birinä bolan ýymit e towurlugy baradaky habar berdi. Türkmenistanyň İçeri işleri ministrligi cinayet hasawalanan jinayat hadiseleri boýunça resmi maglumatlary çap etmän